Cinsiyyətini dəyişib qadın olan bir neçə həftə öncə özünə dəbdəbəli toy məclisi qurub, Bolsu Gökhan Cira ilə evlənən Türkiyənin 35 yaşlı məşhur fenomeni Selin Cirki Bakıya gəlib. Big Az Oxu Azad Sinadan xəbər verir ki, Selin paytaxtımıza ayaq basan kimi havalimanında media nümayəndələrinin suallarını cavablandırıb. Məşhur Azərbaycana ilk dəfə gəldiyini dilə gətirib. Sizin burada olmağınızdan xəbərdar idim. Təcrübələnmədim. İlk dəfədir ki, Bakıya gəlirəm. Amma atam tez-tez ölkənizin qonağı olur. Çünki tekstilcidir. Azərbaycanlıları çox sevirəm. Bura həm iş, həm də gəzmək üçün gəlmişəm. Bakıda həm də kosmetik vasitələrimi nümayiş etdirəcəm. Vətəni Türkiyədə yetərincə populyarlıq qazanan Selin fenomen olmaq necə bir hiss və duyğudur sualına bu cür cavab verib. Fenomen olmaq olduqca əyləncəlidir. Şahzadələrə layiq təmtəraqlı şəkildə toy edib ailə həyatı quran deyir ki, evləndiyi futbolçu Gökhan Ciradan da bəhs edib. Çox xoşbəxtəm, Gökhanı qısqanmıram. Təəssüf ki, onun işi olduğundan Bakıya gələ bilmədi.